Allah razı olsun. Yazının başında bir tane toplu kesmek istiyorum. Allah razı olsun. Bu dünyalar görüyoruz. Azerbaycan'da. Torpağımızı da azabeyim. Aa, bak teşekkür ederim. Bizim maaşın ansı oldu. Bu ne? Sağda bir. Doğumlar atınıza. Bak, mutlu Kerim o. Bir gün yaşıyor. Bir gün yaşıyor. Kömerli kamandı. Kamandı. Kamandı Kerem abi. Sağ ol, kör olma. Kayan bir çiçek alalım, çekirem ben de. Hadi bir gün özür dilerim. Benim kışım odur ki, biz 30 ildir bu günü gözlüyoruz. Bu günleri en güzel günümüzdür. Yani o torpaqda sözdür, hiç ölmeye gitmiyor öldürmeye, ama o torpaqda ölmek de en büyük şerefdir. Helal. İnşallah şehitlerimizin kısasları alındı. İnşallah. Ben de bugün bu hoş məlumatla, hoş obdatla bağlı bir kəlmə demək istəyirəm. Bu günleri neyin ki açsın? Bütün gururu sındırılmış, namusu tapdalanmış insanlarımızın o gururunun, namusunun yerine qayıtdığı bir gündür. Bütün xalqımızla fəxr edirik. Arxada olan, arxa cəbhədə bizim üçün canını qoyan insanlarla fəxr edirik. Bildik ki, onların ürəkləri hamısı bizim yanımızdadır. Nelədir ki? Bu vətən bizimdir. Onun hər qarşı üçün biz onun hər daşını xilas eləməyə hər zaman ayaqdayıq. Şükürlər olsun ki, bugün artıq Laçının girişində, astanasında demək olar ki, düşmənə ordumuz qanıd durur. Belə deyək, bütün dili söz tutmayan körpədən, söz tutmayan yaşlımızın ürəyi, hamısının ürəyi Qarabağdır. Sağ olun. Hər şey vətən üçün. Mən bir söz deyim. Buyur. Sağ olsun Ali Baş Komandanımız ki, bizi bugünkü sevinci bizə yaşatdı. Belədir qədər. Biz uzun illərdir bunu gördük. Allah dəyməsin. Amin. Bütün xalqımız. Allah əsgərlərimizi qorusun. Buyur komandı. Şükürler olsun bugüne. Vətən həsrətiylə alışıb yanan ürəklər indi vətənə qovuşurlar. Allah bütün hərbçilərimizi, Allah bütün insanlarımızı, Allah bütün türkümüzü qorusun. Amin. Qələbəyə Laçına. Amin inşallah. Amin. Deyya. Ben dayım burada akşam ben soğuktan tutar. Ben ne? Dayı bir iki cümle sen de. Hamımızın göz ağzında sazal bayacak. Bütün Laçın evinde, kucaklı evinde. Hamımızın göz ağzında. Aydın olsun. Heyecanlıyım, başladım. Gözümüz aydın. Ha, komandir. Bugüne şükür kardeş. Bugüne şükür. 28 yıl həsrətimizə son qoyulur. Biz bu günləri bu qardaşlarımızdan Laçına girdik. Laçınımızı, evet. Torpağımızı öpə-öpə, quzaqlaya-quzaqlaya vətənimizi bu şərəfsizlərdən azad edirik. Mən İnşallah. Allah qoysa Laçın təmizlənsin. Oradan da kir sağın nətəyində yeganə damazlığam ki köynəkətdən burada ya. Yeganə damazlığam. Allah qol eləsin. Qalan uşaqlarım, əmim uşaqları Allah qorusun Talışkətdədirlər o tərəfdən dən Ağdərədə. 3 tane əmim oğlu, 4 tane əmim nəvəsi. Nəsillik. Ha, yani demək istəyirəm ki, bizim nəsildən hamısı vətənsevər, vətən eli obasını sevən oğlanlardır. Onları da öpürəm, Allah qorusun. Amin. Amin inşallah. Öpürəm, sağ olun. Babək. Babək deyirəm, bir şeyin adı yoxdur məsələn, ya bizim. Hədəfimiz Laçındır. Biz bu gün axşam Laçın torpağında yatmalıyıq. Amin inşallah. Ha, komandir de olur. Buyur. O gün olsun inşallah. Tezliyle, tezliyle Laçın'da görüşürük. İnşallah. Bir şeyli arzumuz gözümüzde kaldı. İnşallah. Her birimizde sağlamı arzumuz. Sağ olun. Bugün Laçın'a gitmeyi, Laçın torpağına ayağımız değmeli. Bugün bizim için çok əhəmiyyətli gündür. Gün o gün olsun, bütün torpaqlarımız azad olsun. Amin. Hamımız o torpaqlarda döyüş paltarında yok. Yeni bir koy paltarında. Vatandaş kimi. Mülkü paltar. Mülkü paltar. Hadi şerefat. Eyvallah. Bizim bir Qubadlı var. Ha? İki Qubadlı. Ha. He, yoldaş Qubadlı. Sen de bir iki türlü. Birinci nefensinde tek. Yetti mi? Yetti mi? Bir tane damazı Qubadlıdır. Allah dostları inandı. Allah bizim üzümüzü gördüğümüz işte hemşe ağ eləsin. Amin. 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 Sağ olun. Cavan bir cümle dedi. İnşallah Laçında. Amin inşallah. Marş İrəli. Marş İrəli gedirik. Suyu verin buraya. Suyu götür. Yettik. Bir de benim bir iki çokum. Arkalardan da kalsın. İnşallah.
İnşallah. Laçın'da görüşme ümidiyle. Helalik.